Əziz həmvətənlər, 2017-ci il arxada qalır. İlin əvvəlində qarşımıza qoyduğumuz bütün vəzifələr icra edildi. Azərbaycanda sabitlik təmin edildi. Sabitliyin mənbəyi xalq iqtidar birliyidir. Dünyada gedən xoşagəlməz proseslər, qanlı toqquşmalar, müharibələr, münaqişələr göstərir ki, sabitlik olmayan yerdə inkişafdan söhbət gedə bilməz. Azərbaycan xalqı 2017-ci ildə sabitlik şəraitində yaşamışdır. Bizim beynəlxalq əlaqələrimiz bu il daha da genişləndi. Bizimlə əməkdaşlıq etmək istəyən ölkələrin sayı gündən-günə artır. Azərbaycan dünyada özünü ləyaqətli və etibarlı tərəfdaş kimi göstərir. Qonşu ölkələrlə əlaqələrimiz daha yüksək pilləyə qalxmışdır. Bu əlaqələr hər bir ölkə üçün çox önəmlidir. Bizim üçün də bütün qonşularımızla qarşılıqlı hörmət əsasında dostluq əlaqələrimiz regional sabitliyə də müsbət təsir göstərir. Azərbaycan bu il İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal iştirak edib və İslam həmrəyliyinin inkişafına, güclənməsinə öz dəyərli töhfəsini vermişdir. Bildiyiniz kimi 2017-ci il Azərbaycanda İslam həmrəylik ili elan olunmuşdur və bu il ərzində həm ölkə daxilində, həm xaricdə bir çox önəmli tədbirlər keçirilmişdir. Eyni zamanda bu il Avropa İttifaqı ilə əlaqələrimiz yeni pilləyə qalxır, yeni saziş üzərində danışıqlar başlamışdır və bildiyiniz kimi keçən il Azərbaycanda multikulturalizm ili elan olunmuşdur və Azərbaycan dinlər arası, mədəniyyətlər arası dialoqun inkişafında öz dəyərli rolunu oynayır və hesab edirəm ki, dünya miqyasında bu sahədə mərkəzlərdən birinə çevrilmişdir. Mən bu il 20-dən çox xarici səfər etmişəm və bu səfərlər çərçivəsində Azərbaycanın milli maraqlarını müdafiə etmişəm və deyə bilərəm ki, xarici tərəfdaşlarla əlaqələrimiz bir daha göstərir ki, Azərbaycanın dünya miqyasında çox müsbət imici və reputasiyası vardır. Xarici siyasətimizin əsas məsələsi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin ədalətli həllidir. Bu istiqamətdə nəticələr olmasa da hesab edirəm ki, 2017-ci ildə bizim mövqelərimiz daha da möhkəmləndi. Birinci onu qeyd etməliyəm ki, separatist rejim tərəfindən keçirilmiş qondarma referendum dünya ictimaiyyəti tərəfindən qəbul edilmədi. Nə qonşu ölkələr, nə Avropa İttifaqı, nə də ki, bütün başqa ölkələr bu qondarma referendumu tanımadılar və beləliklə bir daha göstərdilər ki, bütün dünya birliyi Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Bu da təbiidir, çünki Dağlıq Qarabağ bizim əzəli tarixi torpaqlarımızdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub, sadəcə olaraq mənfur qonşular tərəfindən bizim tarixi, dini abidələrimiz məhv edilibdir və uzun illərdir ki, torpaqlar işğal altındadır. Hesab edirəm ki, ikinci önəmli məsələ ondan ibarətdir ki, Ermənistan qeyd-şərtsiz danışıqlara qoşuldu, baxmayaraq ki, şərt qoyurdu. Aprel məğlubiyyətindən sonra irəli sürülmüş Ermənistan tərəfindən heç bir şərt Azərbaycan tərəfindən qəbul edilmədi. Danışıqlar qeyd-şərtsiz bərpa edildi və ümid edirəm ki, danışıqlar nəticəsində biz məsələnin həllinə nail ola bilərik. Əlbəttə ki, danışıqlarda bizim mövqeyimizi güclü iqtisadi və hərbi potensial daha da gücləndirir. Aprel məğlubiyyətindən sonra Ermənistan hələ də
özünə gələ bilməyib. Bu məğlubiyyət onlar üçün hesab edirəm ki, yaxşı dərs olmalıdır və bir daha bütün dünyaya göstərməlidir ki, Azərbaycan xalqı heç vaxt işğalla barışmayacaq. Aprel qələbəmizdən sonra Ağdərə, Cəbrayıl, Füzuli rayonlarında vaxtilə işğal altında olmuş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Gün gələcək, bizim bayrağımız bugün hələ də işğal altında olan bütün torpaqlarda, o cümlədən Şuşada dalğalanacaqdır. Bunu deməyə əsas verən Azərbaycan xalqının əyilməz iradəsidir, Azərbaycan rəhbərliyinin siyasətidir. Bu il Cocuq Mərcanlı kəndinə uzun fasilədən sonra həyat qayıtdı. Cocuq Mərcanlının inkişafı bizim əyilməz ruhumuzun rəmzidir. Uzun illər o qəsəbənin sakinləri başqa yerlərdə yaşamışlar. Ancaq Azərbaycan dövləti orada qəsəbə salandan sonra onlar öz doğma torpağına qayıtmışlar. Cocuq Mərcanlının bərpası bizim qürur mənbəyimizdir. Və bugün orada 150 evdən ibarət gözəl qəsəbə salınıb, məktəb, tibb məntəqəsi, uşaq bağçası və Şuşa məscidinin vəhşi qonşular tərəfindən dağıdılmış Şuşa məscidinin bənzəri olan məscid tikilib. Qeyd etməliyim ki, bu il məcburi köçkünlərin problemlərinin həlli işində digər çox önəmli və deyə bilərəm ki, tarixi hadisə baş vermişdir. Vaxtilə işğal altında olan Şıxarx qəsəbəsində 1170 ailə üçün tikilmiş şəhərcik açılmışdır. Bu önəmli hadisə bir tərəfdən onu göstərir ki, məcburi köçkünlərin problemləri daim diqqət mərkəzindədir. Digər tərəfdən onu göstərir ki, işğaldan azad edilmiş torpaqlarda Azərbaycan yeni həyat qurur. Yeni binalar, ictimai binalar, yaşayış binaları salınır və minlərlə köçkün bu torpaqlara qayıdır. Bizim hərbi potensialımız bu ildə diqqət mərkəzində olmuşdu. Ordumuz üçün nə lazımdırsa, onu da biz həll etdik. Bugün bütün beynəlxalq reytinqlər göstərir ki, Azərbaycan ordusu nəinki bölgədə, dünya miqyasında güclü ordular sırasındadır. Düşmən bunu bilir və bilməlidir. Və bundan sonra da ordu quruculuğu üçün bütün lazımi tədbirlər görüləcək və yeni texnika, silahlar, ən müasir döyüş vasitələri alınır və alınacaqdır. Əlbəttə ki, bütün qarşımızda duran vəzifələri icra etmək üçün güclü iqtisadiyyat lazımdır. Bu istiqamətdə də biz çox fəal bu il işləmişik. 2017-ci il tarixdə dərin, köklü və nəticə verən iqtisadi islahatlar ili kimi qalacaqdır. Baxmayaraq ki, neftin qiyməti hələ də aşağı səviyyədədir və Azərbaycanda neftin hasilatı düşür. Buna baxmayaraq, Azərbaycan apardığı islahatlar nəticəsində çətin vəziyyətdən şərəflə çıxa bilmişdir. Bunu beynəlxalq mötəbər təşkilatlar da qeyd edir. Davos Ümumdünya İqtisadi Forumunun hesablamalarına görə ölkələrin iqtisadiyyatlarının rəqabət qabiliyyətliyinə görə Azərbaycan dünya miqyasında 35-ci yerdədir. Bu ilk növbədə onu göstərir ki, ölkəmizdə aparılan çox ciddi islahatlar gözəl nəticələr verir. Bu il iqtisadiyyatın qeyri-neft sektoru 2%-dən çox, iqtisadiyyatımızın qeyri-neft sənayesi 3%-dən çox, kənd təsərrüfatı isə 4%-dən çox artmışdır. Hesab edirəm ki, indiki şərait üçün çox yaxşı nəticədir. Əminəm ki, 2018-ci ildə rəqəmlər daha da böyük olacaq. Eyni zamanda biz öz valyuta ehtiyatlarımızdan da çox səmərəli şəkildə istifadə etdik. Baxmayaraq ki, neftin qiyməti aşağı düşüb, biz valyuta ehtiyatlarımızı artıra bilmişik.
özü də böyük dərəcədə 4,5 milyard dollardan çox valyuta ehtiyatlarımız artmışdır. Bu da bizim strateji ehtiyatımızdır və bizə həm iqtisadi, həm də siyasi müstəqillik verən və onu gücləndirən amillərdən biridir. Azərbaycan regionları bu il sürətlə inkişaf etmişdir. Mən bu il 30-dan çox regionlara səfər etmişəm. Hər yerdə quruculuq, abadlıq işləri göz oxşayır. Bu il neft-qaz sektorunda tarixi hadisələr baş vermişdir. Azəri-Çıraq günəşli neft yatağının müddətinin uzadılması məsələsi həll olundu. 2050-ci ilə qədər bu kontrakt qüvvədə olacaq və ölkəmizə milyardlarla dollar gəlir gətirəcək. Sadəcə olaraq Azərbaycana verilən bonus 3 milyard dollardan çoxdur. Cənub qaz dəhlizinin icrası demək olar ki, son mərhələyə qədəm qoyub. Gələn il TANAP layihəsinin açılışı gözlənilir. Bu da tarixi hadisədir. Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində çox önəmli tərəfdaşa çevrilir. Bu il digər tarixi layihə öz həllini tapdı. Bakı-Tbilisi-Kars dəmir yolunun açılışı mərasimi Bakıda keçirilmişdir. Bu dəmir yolu layihəsi qitələri birləşdirir. Asiya ilə Avropa arasında ən qısa və etibarlı yol olacaqdır Bakı-Tbilisi-Kars. Və bundan sonra 10 illiklər ərzində Azərbaycana həm iqtisadi, həm siyasi dividendlər gətirəcək. Azərbaycan önəmli tranzit ölkəsinə çevrilir. Əgər biz şimal-cənub nəqliyyat dəhlizini də qeyd etsək, görərik ki, Azərbaycan dünya miqyasında, baxmayaraq ki, bizim açıq dənizlərə çıxışımız yoxdur, strateji nəqliyyat mərkəzinə çevrilir. Bu il idmançılarımız bizi qələbələrlə sevindirmişlər. Bakıda ən yüksək səviyyədə keçirilmiş 4-cü İslam həmrəylik oyunlarında Azərbaycan idmançıları birinci yerə layiq görüldülər. Bütün müsəlman aləmində birinci yer qazanmaq çox böyük tarixi nailiyyətdir. Əgər biz 2015-ci il Avropa oyunlarını yada salsaq, orada da Azərbaycan komandası ikinci yerdəydi. Yəni bu bir də onu göstərir ki, Azərbaycan güclü idman dövlətidir. Bu il Azərbaycanda İslam həmrəyliyi ili elan olunmuşdur. Hər zaman olduğu kimi Azərbaycan bütün məsələlərdə İslam həmrəyliyinin güclənməsinə öz töhfəsini verir. Bu ildə istisna olmamışdır. Bir sözlə, 2017-ci il ölkəmiz üçün uğurlu olub, əminəm ki, gələn ildə uğurlu olacaqdır. Bugün dünya Azərbaycanlarının həmrəyliyi günüdür. Fürsətdən istifadə edərək bütün dünyada yaşayan bütün Azərbaycanlıları bu bayram münasibəti ilə təbrik edirəm. Hörmətli həmvətənlər, mən sizi bir daha ürəkdən təbrik edirəm. Yeni il bayramı, dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun.